Nümayişi Azercell təqdim edir. Oyuna start verilir. Azadbek Qurbanov. Kuchimov. Qapıya doğru zərbə və top tirin üstündən keçir. Valverde. Top itirdi. Kuchimov. Qapıya doğru zərbə və gol! İşarə verilir. Qapıya doğru zərbə və gol! Hesab bərabərləşir. Sebastian pas. Top tirin üstündən keçdi və görüş başa çatır. Penaltilər seriyası başlayacaq. Diego Rossi və qapıçı əl oynayır. Suhrov Nurullayev penaltini yerinə yetirir və qapıçı əl oynadı. Santiago Ramirez. Ramirez və top qapıdadır. Zərbə endirildi və Kuchimov. Və qapıçı Akram Kocayev. Azizcan Ganiyev penaltini yerinə yetirir və top qapıdadır. Varaya penaltini yerinə yetirir və bu dəfə də qapıçı Əhsən həqiqətən də turnirin ən yaxşı qapıçılarından olacaq, çox güman ki. İşarə verilir. Qurbanov. Qurbanov və top qapıdan keçir. Özbəkistan komandası Uruqvay seçməsini məğlub edir. Peki, görüşün baş hakimi Sabahil Qurbanova maçın startını səsləndirdir. Yeri gəlmişkən görüşdə ilk sarı vərəqədə göstərildi. Bu arada bir qədər sonra qapı qarşısını ötürmə və bu episodda qapıçı yaxşı oynayır. Ahmetov, Soltanovdan növbəti gözəl ötürmə. Korkakov. Ötürmə, qapı qarşısına, qapıya doğru zərbə, çox gözəl zərbə. Kasımov. Gerashenko. Viktor Kerem qapıya doğru zərbə, qapıçı yaxşı oynayır, daha bir zərbə və gol. Meydana sonradan çıxan Ahmerov hesabı açır. Topu rəqib qapısından keçirən futbolçu Ramiz Abdullabekov idi. Qırğızistan seçmə komandası niyyətində 13 nömrəli futbolçu, bunu dəqiqləşdirək. Və indi Qazaxıstan hesabı bərabərləşdirə bilər. Omer Toyevin zərbəsi və beləliklə hörmətli tamaşaçılar, Bayıl Arenada Qırğızistan və Qazaxıstan seçmə komanda arasında keçirilən görüş Qırğızistan milli komandasının 1-0 hesablı qələbəsi ilə başlatır. Thank you.